torpağın hər qarışı qanla qarışıb. Xəmirimiz qanla yoğurulub. Bizi qanla hədəliyən qansızlar hələ bunu qanmayıblar. Zatı bilinməyən qanı xarab terrorçular mütləq qanına qəltan olacaqlar. Bizim isə öz əqidəmizdən dönmək fikrimiz yoxdur. Dönsək, bizə haram olsun. Baku Analitik efirdədir. Studiyada mənəm İsmail Yaşaroğlu, qonaqlarımız Milli Məclisin deputatları Aqil Abbas və Cavanşir Feyziyevdir. Hər birinizi xoş gördük. Əslində, çox da xoş görüş deyil, çünki sizin həmkarınız sui-qəstə məruz qaldı. Ona güllə açan həmin o terrorçular qorxu, xof yaratmaq istəyirdilər. Yarada bildilər mi, Aqil mənim? Mən inanmıram, yarada bilsinlər, onu çalışırlar. Amma yarada bilməzlər. Biz o qorxunu müharibədə keçmişik. 30 ildə o qorxunu keçmişik. 44 günü müharibədə keçmişik. Birinci Qarabağ savaşında keçmişik. O qorxu isə bu millətdə olsaydı 44 gündə qalib gəlməzdi. Torpaqlarını azad edə bilməzdi. 3 min şəhid verməzdi. 5-6 min qazi olmazdı. Deməli, qorxu isə yoxdur bu millətin. Yani elə şeylərlə göz qorxutmaq, sadəcə aranı qarışdırmaq məqsədi gözləyirlər. Ondan Fazilin gözü qorxacaq, mənim gözüm qorxacaq, onun gözü qorxacaq, sizin gözünüz qorxacaq, qormayacaq. Cavanşir müəllim, tədirgin olmadınız bu hadisədən sonra? Yox, şübhəsiz, həmkarımıza görə hamımız çox məyus olduq, təəssüfləndik, keçmiş olsun. Amma bu nəinki məyus olmaq, həm də bu düzü adamları təkibizi və ümumiyyətlə cəmiyyəti qəzəbləndirdi kifayət qədər. Və mən deyərdim ki, bu qəzəb biraz da insanları daha dərindən düşünməyə, daha ayıq olmağa sanki sövq etdi. Çünki, bilirsiniz, biz müharibəni başa çatdırdıqdan bugünə qədər bu cür terrorist aqlarının arda rast kəsilmir. Gəh sərhədlərimizdə təlimlər keçirlər və açıq şəkildə şərh edirlər ki, bu bizə qarşıdır, güya ki, bizə nəsə bununla hədə qorxu gəlmək istəyirlər, nə hardansa, bayaq siz dediyiniz kimi yolumuzdan döndərmək istəyirlər. Ya xarici ölkələrdə səfirliklərimizə hücumlar təşkil edirlər. Elə İranın özündə son hücum bu əsl terror aktı idi ki, insan ölümü ilə nəticələndi. Və sonradan İran siyasi hakimiyyətinin bu terrorçunu örtbastır eləmək, mühafizə eləmək hüquq araşdırmasından cəhdləri onu göstərir ki, bu sadəcə terror aktı və ya bir adamın özünün düşündüyü bir hadisə deyil. Bu, demək ki, dövlət səviyyəsində dəstəklənən və birbaşa Azərbaycanın suverenliyinə, müstəqilliyinə qarşı yönəlmiş terror aktı idi. Bu da belə bir terror aktıdır. Şübhəsiz, amma millət vəkilinə güllə atmaq nə deməkdir? Bu vəkili millət seçib, xalq seçib. Demək ki, Azərbaycan xalqına qarşı atılan güllədir bu. Azərbaycan dövlətinə qarşı atılan güllədir. Və ona görə də bütöv xalq olaraq bir yerdə hamımız belə təhdidlərə, belə terror aqlarına qarşı daha da sıx birləşirik bu cür hadisələr olduqca. Və doğrudan da biz indi nə qədər yaxşı şəraitdə yaşasaq, adamlar o qədər biraz sərbəstləşir, rahatlaşır. Amma unutmamalıyıq ki, ətrafımızda bizi istəməyən, bizim dövlətçiliyimizə düşmən kəsilən qüvvələr var. Dövlət Təhlükəsizlik Xidmətinin İstintaq Baş İdarəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Millət vəkili Fazil Mustafanın qardaşı Azər bəy deputatın vəziyyəti və hadisənin təfərrüatları ilə bağlı məlumat verib. Eşidək, daha sonra müzakirələrimizə davam edəcəyik. Vəziyyəti yaxşıdır, ciddi bir şey yoxdur. Yəni, təhlükəli bir şey yoxdur. Fazil mənim, deyilmi necə oldu, görüb ümumiyyətlə, yəni hücumun yox, hücumu görüb, deyəndə belə də hücumu o yaşayıb da. Necə oldu? Qapıya çatanda pulti vurub qapını açmağa, qapını açılan müddəti oradan avtomat silahdan ateş açılıb. İkinci əməliyyat olunub dedilər, hazırda? O, Çin nahiyyəsindən ikinci dəfə əməliyyat olunubdur. Sizin qardaşımız İlqar da danışdı ki, bu sifarişli hadisədir, yəni... Yəqin ki, sifarişli, boş yer olmaz ki. Qalan şeylər belədir. Hazırda ailə üzvləri içəridə yaşayır, içəridədirlər. Hamısı içəridədir, heç bir ciddi bir təhlükə yox. Fazil mənim bəs özünün ilkin ehtimalı varmı, yəni şübhələndiyi şəxs? Yox, o haqda heç nə deməyib. Özü yəqin ki, çıxandan sonra deyəcək də. Yəni, dəqiq məlumat yoxdur artıq. Hadisənin bu istiqamətdən baş verdiyi deyilir, dirək var sizin. Bəli, orada da. Yəni, qarşı tərəfdən, hasar tərəfdən. Odur da, görünür. Tamam, efektli olan yerdən
Maşın burada dayanıb, onlar da oradan ateş açıblar. Avtomat silahdan ateş açılıb, 7 əli atılıbdır, onların ikisi buna dayıbdır. 7 əli oğluna yığıb da birinci Fazil müəllim. Yox, evə keçib, evdə deyib, evdən yığıblar. Hadisə zamanı evdə kimlər olub? Yoldaşı olub, bir də qızı olubdur. Ailə üzvləri evdə olub həmin müddəti. Yaralı vəziyyətdə evə girib, sonra polisə məlumat verilib, psixoloqa məlumat verilib, təcili yardım gəlib, sonra götürüb aparıb. Bəs ailəsi psixoloji olaraq nə vəziyyətdədir? Yox, yaxşıdır. Təhlükəsizdə bu dövlət tərəfindən qorunur, heç bir şey yoxdur. Bəs evin qarşısında kameraları var da? Yəni var, kamera hamısına baxılıbdır, araşdırılıbdır və götürülüb aparılıbdır. Yəni orada kameralara nəsə düşüb yoxsa yox? Yəqin ki düşər. Onun çünki bizə göstərmədilər, kameralar aparıldı, yoxlanışıb. Milli Məclisin deputatı Fazil Mustafanın qardaşı Azər bəy deputatın vəziyyəti ilə bağlı və hadisənin təfərrüatları ilə bağlı məlumat verdi. Aqil müəllim, Milli Məclisin deputatına silah vermək və yaxud da onu mühafizəçi ilə təmin etməyə ehtiyac var mı indiki vəziyyətdə? Mənim fikrimcə yox. Mən şəxsən öz adımdan danışa bilərəm. Nətər yəni mənim mühafizəçi versin? Dövlət var, məni qoruyur. Polis var, Daxili İşlər Nazirliyi var. Məni qoruyur. Tüsədə də, hər yerdə də qoruyur. Və deputatların statusunda var ki, silah gəzdirə bilərlər. Yəni, müraciət edərlər, Daxili İşlər Nazirliyi silah verə bilər. Amma bir şey deyim, tutalım mənim silahım var üstümdə. Ağacın dalında durub avtomatına ateş açan adama, mən nə deyə bilərəm? Nə qədər can güdənləri olan adamları can güdəni ilə bir yerdə güldəliblər. Nə qədər desəz, saya bilərəm adlarınıza. Yəni, bir adam terror aktı hazırlayıbsa, o təsadüfən hazırlamıb, onu planlaşdırıb, cızıb, eləyib, birini süt işləyib onun üstündəki, harada nə varsa, necə də evdən çıxır, necə də girir, haradan gəlir, nə vaxt gələcək. Bir, Fazil Allah adamıdır da, oruç tutan namaz qılan adamdır. Məsələn, oruç, iftardan çıxıb gəlir, bilir ki, bu vaxt iftar falan vaxt qutarır. Və durub gələcək. Yəni, bunu planlaşdırıblar. Yəni, silahla gəzdirməklə bunu həll eləmək mümkün deyil. Onda yaxşı, mənə silah verdilər. Camaşı müəllimə silah verdilər. Mənim uşaqlarıma, xanımıma, nəvələrimə də silah verəcəklər. Yaxud mənim, hər hansı bir fəhlədən, məmurdan nəyim artıqdır ki, mən silahlı gəzdim, amma siz yox. Səninlə nəyim artıqdır ki, mən? Mənim, sənin də, mənim də, bizim də hamımızın təhlükəsizliyimizi dövlət qoruyur. Və terror hadisəsi bütün ölkələrdə, ən sivri ölkələrdə olur. Ən sivri ölkələrdə olur. Azərbaycan qanunvericiliyində Milli Məclisin deputatının silah daşıma kimi bir imtiyazı var. Hadisədən sonra evə girib çıxarkən, avtomobilinizə minib düşərkən gözünüz arxada qalır, yoxsa yox, son bir gün ərzində? Yox, bu istənilən halda bir əndişə yaradır əlbəttə. Amma bu o demək deyil ki, indi hərə çəkilib bir yerdə gizlənməlidir və yaxud da hərə cibinə bir silah qoymalıdır. Doğrudan da, əgər bir peşəkar bir terrorçu sizə hücum eləsə, istəyirsiniz laf avtomat, Kalaşnikov avtomatı gəzdirin üstünüzdə. Siz ona çatdıra bilməzsiniz. Çünki birincisi, siz bunun peşəkarı deyilsiniz. O kimlərdir, amma siz... Bəli. İkincisi, bizim hər birimizin təxminən 40 min seçicimiz var da. Biz onları təmsil edirik. Əgər bizə hansısa o şəkildə bir imtiyaz verilirsə, silah gəzdir. Biz mənim 40 min seçicimin taleyiniz olsun. 40 min seçicimiz onda 40 var. Min seçicimin 200 min də ahalini təmsil edirik. Bəli. Hamısına onda silah mı vermək lazımdır? Və digər tərəf, üçüncü bir tərəfdən, öz ölkəmizdə silahla gəzmək, o, mən onu təsəvvür eləmirəm. Yəni, biz axı 30 il dövlət qurmuşuq, bu qədər təhlükələr aradan qaldırılıb. Bu illər ərzində nə qədər böyük təhlükələr uzaqlaşdırılıb, aradan qaldırılıb. İndi biz yenidən mi 90-cı illərə qayıtmalıyıq? 90-cı illəri çox yaxşı xatırlayıram. Məsələn, Ziya Bünyatovun ölümü, Elmar Hüseynovun ölümü, Afiyyətin Cəlilovun, Şəmsi Rəhimovun ölümü, 95-ci ilin dövlət çevrilişinə cəhd. Əli Anzuxskinin ölümü. Bax, bunlar o vaxtı seriya şəkilində bir-birinin ardınca baş verirdi. Amma o zamanda millət heç kim qorxmadı, çəkinmədi. Hətta torpaqları da itirdik. Amma ondan keçən bütün müddət ərzində hamı yenə qan-qan deyirdi. Və bu yenə də belə olacaq. Nə qədər bizə, üzərimizə gəlirlərsə, nə qədər bizə hücum edirlərsə, biz o qədər
daha da mətinləşirik deyə bilərik. Yəni insanların da olan demiş qızışıyoruz. Həm də axı biz bilirsiniz bu dövləti qurmaq çox çətin bir məsələ idi. Bu qurulub bütün qurbanlar vermək bahasına, şəhidlər vermək bahasına. İndən sonra bu cür tək-tək terror aktları ilə bizi dövlətimizin müstəqilliyindən imtina etməyə məcbur etməyimiz deyirlər. Yox, bu onu kim gedər? Və şübhəsiz ki, biz də öz işimizi hamı əvvəlkindən daha yaxşı şəkildə davam edəcək. Yəni, xalq olaraq, hamılıqla, demirəm təkcə deputatlar, bizə bu hadisə daha yaxındır mənəvi cəhətdən, çünki bizim həmkarımızdır Fazıl Mustafa Azərbaycanda müstəqilləşmə hərəkatının ilk günlərindən ciddi şəkildə bütün həyatını bu mübarizəyə həsr etmiş adamdır. Və iqtidarda da olub, müxalifətdə də uzun müddətdir var. Amma heç zaman özünün ədalətli, düzgün mövqeyindən çəkilməyib. Dövlətçilik prinsiplərini sadiq. Bəli, onun mövqeyi ilə razılaşmayanlar da var və ola bilər. Bu normaldır. Hər bir cəmiyyətdə fikir müxtəlifliyi var. O, hər hansı bir məsələyə bu bucaqdan baxır, mən başqa bucaqdan, üçüncüsü başqa, digər üçüncü baxır. Amma bütövlükdə Fazil Mustafa'nın həyatı və fəaliyyəti Azərbaycan dövlətçiliyinə, Azərbaycan dövlətinin qurulmasına və möhkəmləndirilməsinə xidmət edib. Ona görə ona qarşı törədilən hər hansı bir hücum, biz hamımız hesab edirik ki, bizim hamımıza qarşı törədilən hücumdur. Və bundan da əlbəttə nəticə çıxardırıq. Aqil müəllim, sizcə bu xain hücumun arxasında kim və ya kimlər durub? Bilirsiniz, bir sözü deyim, deyərəm. Buyurun, buyurun. Daxili İşlər Nazirliyi bir mətbuat xidməti Nazirliyin adından bir açıqlama verib ki, bəs fake xəbərlərə, saytlar, jurnalistlər biraz diqqətli olsunlar. Yəni ki, versiya, 100 dənə versiya demək, həmin çaşdırma olar içindəki, həm də versiyalarından hara gedib çıxmaq olar. Yəni, o mənada biraz mən də diqqətli olmağa çalışarım. Təbii ki, hamının içində bir versiya var. Məsələn, deyir, Fazıl Mustafa həm də gözəl publisistdir. Fazıl Mustafa gözəl yazıcıdır. Partiya başqanıdır. Elə belə, yəni, deyil. Və Fazıl Mustafa'nın yazılarına verilən sosial şəbəkələrdə ona qarşı olan hücumları mən sizindəki göstəriş verə bilmərəm. Biz deyəcəklər, biləcəklər ki, kimlər törədib. Məsələn, DTX, bu həm də başqa bir məqsəd var burada. Son zamanlar, son illər laf belə. Həm dövlət təhlükəsizlik xidməti, həm də polis cinayətkarlara qarşı çox bir gərgin mübarizə aparır, özə uğurlu mübarizə aparır. Daxili İşlər Nazirliyi. Həm nə qədər cəsus şəbəkəsi ifşa olunub, və bu tərəfdən bir terrorda narkotikadır. Narkoterrorun qarşısı alınıb, hər gün izləyirsiniz, siz özünüzə xəbər verirsiniz. Sərhəd xidməti nə qədər sərhəddə narkotaşıyanları atışıb, ölüm dolur, Yəni, bu xidmətlər hər kəs öz işində peşəkardır. Dövlət Təhlükəsizlik Xidmətinin sədri deyək, Əli Nağıyev də, Daxili İşlər Naziri Vilayət Eyvazov da ikisi də peşəkardır. Bu işdə ömürlərini bu işə sərf edirlər. Yəni bu işə açacaqlar üstünü. Mən jurnalist kimi 50 söz deyə bilərəm. Amma hər halda Fazil də özü də bilər. Güllə ha tərəfdən atılıb. Kim də? Ölkəni qarışdırmaq istəyirlər. Bilirsinizmi? Və bayaq da dedi, gözümüzü özlə dediniz, gözümüzü qorxutmaq istəyirlər, amma bu qorxu sizi gedib. Bayaq deyiniz ki, girəndə evə çıxandan başına şübhələnirsinizmi? Yəni, bir ehtiyatda olursunuzmu? Nə tər ehtiyatda olaram? Gördüm, başım, girdim, düşün maşının altına baxacaq. Bayaq da ki, baxacaq, görürüm, mənə güdürlər. Bayaq dedi, eləyən adamın qarşısında işinə alma olmaz. Yəni, qorxu sizi filan bunlar hamısı deyidir. Amma hər halda izlər var, bizim 44 günün müharibədəki qələbəmizdən sonra və yaxud Cavanşı müəllim dedi, düşmənlərimiz daha çox olub. Qonşularımız düşmənlərimiz və Avropada olan düşmənlərimiz
Yani bizi hamı her taraftan bize, düşmenden bolu. Düşmen taraftan bolu. Bir özümüz istemeden. Özümüz istemeden. Biz hamıya dost el uzadırız. Hatta separatçı rejime de dost el uzadırız. Buyur. O elimizi tutması o el yumruğa söyleyecek, vurulacak onun tepesine. İki gözünü bir burnunun bir deşiğinden getirirler. Yani hamıya dost el uzatmışım. Ama sadece ola bizim uzattığımız dost elini kabul edemeyen var. Bize karşı tehdit edilen ölçeler var. O ölçeler de çalışırlar. Mesela şimdi esas derler ki İran. Ama bunu eleyip bizden İran'ın arasını vurmak isteyen kuvveler de var. Bunu bilir ki bu dakika bunu çöreceyle mezhep davasına falan. Bu da var. Yani ona göre versiyon demek ki filan kesti filan kesti. Bu biraz zor mesele. Prezident İlham Əliyevin ve birinci xanım Erman Əliyevanın gösterişi tapşırığı ile Prezidentin köməkçisi Anayel Əkbərov Fazil Mustafa'nı müalicə olduğu xəstəxanada ziyaret edib ve ölkə rəhbərliyinin acil şəfalarını deputatın diqqətinə çatdırıb. Həm də qeyd olunub ki, Prezidentin tapşırığına əsasən gücləndirilmiş rejimdə cinayət axtarış tədbirləri davam etdirilir ve hadisənin təfərrüatları araşdırılır. Necə düşünürsünüz? Bu xain hücumu həyata keçirənlər və onların arxasında duran qüvvələri biz ifşa eləyib cəzalandıra biləcəyikmi? Mən buna şübhə eləmirəm ki, bu hadisəni icra edənlər tutulacaq. Çünki bayaq Aqil müəllim dediyi kimi həm Daxili İşlər Nazirliyimiz, həm Dövlət Təhlükəsizliyi Xidmətimiz kifayət qədər peşəkar adamlardan ibarətdir və onlar öz işlərini çox yaxşı bilir və elə bilirəm ki ola bilər bir neçə gün bu çəksin bütün təfərrüatlarını tam öyrənənə qədər, amma yəni bu Bakı şəhərində baş veribdir. Bakı şəhərində cinayəti açmamaq mümkün deyil, yəni açılacaq. Bakı balacadır. Bəli, balaca bir şəhərdir və bu açılacaq və təhlükəsizlik tədbirləri də zaten həmişədən görülür. Əvvəldən i̇ndi daha gücləndiriləcək. Yəni, indi daha da gücləndiriləcək, amma indiyə qədər görülmüş təhlükəsizliyin təmin olunması ilə bağlı Bakı şəhərində görülmüş işlər imkan verir ki, şəhərin hər hansı bir məntəqəsində baş vermiş qeyri-qanunu hadisəni aşkar eləmək, texnikanın vasitəsindən aşkar eləmək mümkün olsun. Amma maraqlı digər tərəfidir ki, bu icraçıların arxasında duran qüvvəni tapa biləcəyik mi? Yəni həmin orqanlarımız, peşəkar orqanlarımız onu o nəticəyə gəlib çata biləcəklər mi? Çünki insandır. Məsələn, belə hadisələr müxtəlif ölkələrdə tez-tez olur. Öz üzərinə götürür bütün günahı. Bir uydurma səbəb də deyir. Hamı bilir ki, bu real səbəb deyil. Və bu adamın işi deyil. Yəni bu adama kimsə bu təlimatı verib, amma ona heç vaxt demir. Yəni belə də olur. Amma biz ümid edirik ki, hüquq mühafizə orqanları sona qədər bunu araşdırmağa nail olacaq və sifarişçilər tapılacaq. Və bayaq Aqil müəllim dediyi kimi versiyalar çoxdur, ehtimallar çox ola bilər. Əlbəttə ilk ağla gələn Azərbaycana qarşı təhdidlə çıxış edən bölgə dövlətləridir. Bu Ermənistan da ola bilər, İran da ola bilər. Xüsusilə İranda bizim səfirliyimizə son hücumdan sonra terrorçunun dövlət tərəfindən sanki hərəkətlərin örtbasdır edilməsinə olan cəhdlər belə adamlarda belə təsəvvür yaradır ki, bu elə İran xüsusi xidmət orqanlarının işi ola bilər. Amma Aqil müəllim dediyində də həqiqət var. Bəlkə kimsə elə bu vəziyyətdən istifadə edərək üçüncü bir qüvvə bunu törədir ki, qoy elə İrandan şübhələnsinlər və biraz da gərginləşsin vəziyyət. Ona görə bizim hansısa bir versiyanın üzərində durmaq haqqımız yoxdur. Çünki biz bu sahənin mütəxəssisləri deyilik və bu bizim işimiz də deyil. Amma əlbəttə insanlar azaddır, sərbəstdir öz versiyalarını irəli sürməyə. Və bir də mətbuatda yayılan məlumata görə saat 10 radələrində bu hadisə baş verib və cəmi 20 dəqiqə və ya yarım saat sonra İslam İnqilabı keşişçilərinin saytında, keşişçiləri korpusunun saytında bu məlumat artıq gedib, hələ Azərbaycanda bu məlumat yayılmamış ki, İranın və İslamın düşməni Azərbaycan deputatı Fazıl Mustafa öldürüldü deyə. Öldürüldü. Yəni, bu da şübhə yaradır ki,
necə Azərbaycan mətbuatından daha tez, əgər sebatda bu bilindisə və rəsmən öz saytında bu məlumat verilirsə, burada əlaqə axtarmağa dəyər. Artıq şübhələr. Şübhə yaranır, şübhəsiz. Və bu şübhələr hamısı aydınlaşdırılır. Aqil mənim, sizcə nəyə görə məhz Fazil Mustafa? Birincisi, Fazil Mustafa deyək ki, fəal deputatlardandır. Bir. Mövqeyi olan deputatlar. Mövqeyi olan deputatlardandır. Yəni, deputatların hamısının mövqeyi var. Biraz, amma, bəziləri bəzən susur. Fəal deputatlardandır. Kəskin çıxışlar eləyən deputatdır. Bundan başqa partiya başqanıdır və bundan başqa bir ziyalı kimi də xalq tərəfindən sevilən adamdır. Yəni, elə adam seçirlər ki, bayaq dediyim xalqa güllatıblar da, yəni seçim belədir ki, məşhur adam, tanınan adam, üzdə olan adam, yəni hamının tanıdığı adam vurulsun və bu pərxaşlıq, bu dediyim kimi qarma qarışıqlıq çox çalışırlar. Ki Azərbaycanda da Gürcüstan kimi, Ermənistan kimi, yəni belə şeylər yaratsınlar ki, bunu səbəbinin biri budur. Yəni Fazıl Mustafa buna görə, həm də dedim publisist yazılarına görə. İndi mən yenə deyirəm, açılacaq bu iş, özə sürətlə açılacaq. Hadisə ilə bağlı xüsusi məqamlar var, bu barədə istəyirəm danışaq. Həmin gün Dövlət Təhlükəsizlik Xidmətinin Peşə Bayramı günüdür. Bir gün əvvəl Dövlət Təhlükəsizlik Xidməti əməliyyat keçirmişdi və dövlətə xəyanət edən şəxslər saxlanılmışdı. Cəsus şəbəkəsi. Bəli, cəsus şəbəkəsi və onlara tapşırıq verilmişdi ki, xarici xüsusi xidmət orqanları tərəfindən ictimai və dövlət xadimini izləmə və onun hərəkətləri, koordinasiyaları barədə digər dövlətə məlumat vermək. Və bir gün sonra, yəni bugün İsraildə Azərbaycan səfirliyinin açılışı, təsadüflərə inanırsınız siz? Yox. Bu qədər çox təsadüfün eyni anda baş verməsi də təsadüf ola bilməz. Yəni, ona görə əlbəttə cəmiyyətin böyük bir hissəsi qəti şəkildə əmindir bu hadisənin hardan qaynaqlandığına. Amma bilirsiniz, istər İsraillə olan münasibətlər, istər DDK-nın 100 illik yubileyi, biz öz xidmətimizi çox yüksək qiymətləndiririk, öz dövlətimizi mühafizə edən, vətəndaşlarımızı mühafizə edən təhlükəsizlik xidmətində, daxili işlər orqanlarının fəaliyyətində çox yüksək qiymətləndiririk, həm dövlət, həm xalq olaraq. Və ona görə həm belə bir peşə bayramı, həm İsraildə səfirliyin açılması, təkcə bunlar deyil, eyni zamanda Fazıl Mustafanın özünün qətiyyətlə, açıq şəkildə, cəhalətə qarşı daim mübarizə aparması və axı bizdə də fanatik adamlar az deyil. Dini yani fanatizmə qarşı. Biz etiraf eləməliyik ki, bizdə də dini fanatizmə uymuş adamlar az deyil və onların bu savadsızlığından Beyinləri yuyulur, onlar hazırlanır, onlar nəinki dövlətə və yaxud heç bəlkə də Fazil Mustafa'nın üzünü belə görməyib, heç vaxt tanımayan adama qarşı, öz valideyninə qarşı da vuruşmağa hazır olur o cür adamlar, hazırlanmış adamlar. Yəni, terrorçudur. Suriyada İGİL vardı. Bəli, IŞİD. Onlar IŞİD vardı. Onlar hansı insan hissiyatına malik ola bilərdilər ki, bu qəddarlıqla insanları məhv eləsinlər. Yüz minlərlə insan Suriyada və İraqda qırılıb bu illər ərzində, son 10 il ərzində. Bütün bunları nəyin sayəsində, beyinlərin yuyulması, fanatizmin, radikalizmin sayəsində bəli, buna nail olurlar. İnsanı o dərəcədə ideoloji silaha çevirirlər. Bəli, vəhşiləşdirirlər və qəddarlaşdırırlar ki, onun gözü artıq heç nə görmür. Bir insan öldürmək onun üçün çox sadə bir işdir. Məsələn, ondadır ki, bizim xalq, bizim siyasətçimiz ona layiq deyil. Ona görə də biz bunun qarşısında durmalıyıq, duracağıq və dururuq da, şübhəsiz. Dövlət Təhlükəsizlik Xidmətinin son əməliyyatında vətənə xəyanəti ittiham olunan şəxslərin məhz ictimai xadim, dövlət xadimini izləmə kimi bir tapşırıq aldıqları barədə məlumat var idi. Çox güman ki, Fazil Mustafa da həmin o siyahıda olan şəxslərdən biri idi. Sizcə siyahıda başqa kimlər var? Kimlər ola bilər? Yox, onu mənim deməyim, rütsa demək olar, onda qorxa vermək olar. Nəyəsə ünvan vermək olar. Yəni,
Herkes olabilir. Herkes olabilir. Tanınmış herkes. Yağcı da olabilir, şair de olabilir. Rafiq Dağı en güzel bir yağcıydı. Həkim idi. Cibindən xəstələrə dərman alan bir xeyirxah oğlan idi. Onu kimin alına jurnalist gelir? Olabilir. Şüphesiz. Jurnalist, məşhur jurnalist olabilir. Ya o adam ki cəmiyyətdə çox tanınan adamlar da. Yani, ki o adama karşı edilen qəz cəmiyyətdə bir təşviş yaratsın ki, bir xaos yaratsın ölkədə. Onlar belə adam. O vaxtı niyə Ziya Bünyatovu seçmişdilər? Məsələn, çünki Ziya Bünyatovu Azərbaycan miqyasında tanımayan, sevməyən bir adam ola bilməzdi. Və yaxud Afiyyəddin Cəllov olsun. Yəni bu kimi insanlar. Sözlü bir kəlmə. Elmar Hüseynov. Silahdan danışdınız. Jurnalist. Silahdan danışdınız. Afiyyəddin Cəllov da silahlı idi, Ziya Bünyatov. Bəli. Amma gördünüz? İkisi de silahlı adamdı. Şəmsi Rəhimov da həm təhlükəsizliyə baxan bir vəzifədə işləyirdi, həm də silahlı adam idi. Bəli, bəli. Yani silah her şeyle. Özü yok. Onları da koruyanlar var. Koruyanlar var. Aqil müəllim, terroru hayata keçirən Azərbaycan ərazisində hayata keçirir. Çox güman ki, Azərbaycan vətəndaşıdır. Ehtimal böyükdür. Ya bu fərziyələrdir. Ola bilər. Təbii ki, Azərbaycan vətəndaşı ola bilər. Hamı... Bu ehtimaldır sadəcə. Təbii ki, qəti bir şey yoxdur. Sadəcə fərziyəni istəyirəm biz. Şərh eləyək. Sapı özümüzdən olan baltalar. Baxın, cəsus şəbəkəsinin üzvləri də Azərbaycanlılar idi. Bugün cəmiyyətimizi bu radikalizmdən, bu terora meyillilikdən necə qurtaraq? Nə etməliyik? Hansı formada bununla mübarizə apara bilərik? Çünki bunu edən, Azərbaycanlıya güllə atan da Azərbaycanlıdır. Əgər Azərbaycanlıdırsa. Bilirsiniz, bu işdə böyük maarifçilik rol olan televiziyalar, mətbuat, ziyalılar rol olmalıdır. Nəyi etmirik ki, bunun qarşısını ala bilmirik? Sən dini fanatizmi, radikalizmi ya cahilliyin qarşısını almaq birinci məktəbin işidir. Orta məktəbdə təhsilimizin işidir. İkincisi də bizim işimizdir. Mən özümü yazıcı jurnalist kimi deyirəm, deputat kimi demirəm. Və sizin işinizdir. Ki televiziyalar bu kökə köklənməlidir. İnsanları marifləndirməyə köklənməlidir. Amma təəssüf ki, televiziyalarda belə şeyə çox az rast gəldik. Bir iki televiziyanın çıxma şərdiyle qalan televiziyalar bütün günü ara musiqisi verməklə hansısa müğənninin evini göstərməklə məşğul oldu. Yani bunu fikirləşib, yani bir necə deyirlər də? Yazmırlar yoxsa yazmadan qorxurlar? Yox, yoxsa yazmaq istəmirlər? Yazmaq istəmirlər bir, o yazıya pul vermirlər ki, o yazıya pul verirlər ki, kimisə təhqir eləyəsən, söyəsən, kimisə bir müğənni haqqında nəsə bir söz deyəsən, redaktor deyir ki, mua belə yazı gətir. Maarifçi yazı gətirirsən, gətirir, redaktor deyir, neyinləm bunu? Cavan Feyziyevin hansısa bir məqaləsi çıxır, maarif deyir, neyinləm bunu? Sən get gör, Elman Nəsrova kim söyüb? Bildin mi? Onu tap gətir mənə. Bildiniz? Yani bu bizim de günahımızdır. De, redaktorların, televiziya rəhbərlərinin ve bunların da günahıdır. Yalnız milleti bilirsiniz, Axundovdan başlayan ne kadar adam bu millete ayırtmağa çalışır. Axundov, Mirzə Cəlil, Sabir, Haqverdiyev, Cəfər Cabbarlı, Məmməd Əmin Rəsulzadə, Əhməd Bəyoğlu, Əli Bey, görün ne kimler? Üzeyir Hacıbəyov, Səməd Vurğun, Rəsulza, gəlin, Bəxtər Vabzadə, görün nə qədər adam adı sayabilirim. Xəlil Rıza Ulu Türk vəsaire. Xəlil Rıza Ulu Türk özünüz deyirsiniz. Yani dedim ki, bunlar mübarizəni aparıblar. Aparıblar amma istədiyimiz kimi. Çünki bilirsiniz, xüsusən təhsil məsələsidir. Təhsil məsələsi, təhsil məsələsi. Məktəbdə elə təhsil verilməlidir ki, uşağı gəlib kimsə uğramasın. Mənə indən belə 500 dənə nə desələr, mənim beynim ta yoğulub qutarıb. Yoğulub qutarıb, özü bir istiqamətdədir. Mənim beynimi, sizin beyni, formalaşır, sizin beyni. Amma övladınızın beyni yumaq, övladımızın beyni yumaq asaddır. Gərək onun üstündə duralar, məktəbdir onu. Valideyn təhsil, valideynin günahı işi deyil. Məktəb, o dərslərin keçirilməsi, nələrdən keçirilməsi. Bu mənada, o da elə Fazilin də dediyi təhsil idi. Ahırın çıxı da təhsillə bağlı ki, cəhalətin qarşısını almaq üçün ən gözəl yol, ən gözəl yol təhsildir. Təhsildir. Televiziya olaraq Baku TV-də biz dəfələrlə bizim verilişimizin qonağı olmuşuz.
bütün həqiqətləri çılpaqlığı ilə tamaşaçıya çatdırırıq. Ağı qaradan ayırmaq üçün düşmənlərimiz kimdir, dostlarımız kimdir? Və bunu hər dəfə təkrarlayırıq siz canlı şahidlərsiz. Bundan başqa nə edək? Yəni nəyi edə bilmədik, nəyi etmirik? Ziyalılarımızın bugün həyatda olmayan ziyalılarımızın adını çəkdi Aqil müəllim, hansılar ki bütün həyatını, ömrünü məhz bu təbliğata, cəmiyyətin maarifləndirilməsinə həsr ediblər. Bugün daha az yazırlar, bugün daha az danışırlar. O zamanın ziyalıları daha çox danışırdı, daha çox yazırdı və o dövrdə də onlara yəni elə güclü miqdarda hansısa pul vəsaitləri verilmirdi. Bu sanki şəxsi təşəbbüsü idi. Bəli. Bilirsiniz, bu əsvaliyyət də ansambl şəklində olmamalıdır. Yəni Aqil istəsə yazsın, Cavanşir müəllim istəsə yazsın, istəməsə yazmasın. Bu bir proqram tutulmalıdır. İdeoloji işte bu, ideoloji müharibədir. Bildiniz? Yəni bu proqramla olmalıdır. Öz fəaliyyətlə olmaz. Kim ürəyi istir yazar, ürəyi yanar yazar Fazıl Mustafa kimi. Kim ürəyi istəməz yazmaz. Bütövlükdə bu jurnalistikadan asılı məsələ də deyil. Bilirsiniz, baxın, məsələn, hər gün demək olar ki, bütün kanallarda bayaq Aqil müəllim xatırlatdı, bu narko trafiklə bağlı. Elə gün yoxdur ki, narkotik maddələrin sərhəddən keçirilməsi və ya satılması üzrə əməliyyat keçirilib kimsə tutulmasın. Amma növbəti gün yenə bu baş verir. Axşam 10 milyon əhali televizora baxır və görür ki, məsələn, 4 nəfər saxlanıldı, qolları qandallandı və aparıldı həbsə. Narkotik maddə ya saxladığına görə, ya satdığına görə, ya sərhəddən keçirməyə cəhd göstərir. Amma yenə davam edir. Deməli ki, burada məsələ televiziyalıq, jurnalistlik deyil. Jurnalistika, bəli, öz imkanları səviyyəsində negativ hal kimi bunu hər zaman göstərməlidir və hansısa, deyək ki, maarifləndirici verilişlər təşkil eləməlidir ki, eləyirsiniz. Bu, ümumilikdə ictimai şuur məsələsidir. Şuur məsələsi də təhsillə gəlir. Yəni, bu, universitet təhsili də deyil. Bu, elə bir yaşından tutmuş uşağa evdən başlayaraq nə öyrədilir? Sonra məktəbdə hansı təhsil öyrədilir? Məsələn, din haqqında aydın təsəvvürü olmayan yeniyetmə uşaqları, 15 yaşında, 20 yaşında, hər hansı bir istiqamətdə səhv olaraq din haqqında məlumatlandırmaq və beynini yumaq çox rahat bir işdir. Çünki bu uşağın 15 yaşına çatıb din haqqında heç bir anlayışı yoxdur. Çox təəssüf gözlü məktəblərdə o keçirilmir. Mən sizə bir misal deyə bilərəm. Söhbət İslam dinindən getmir. Din tarixi olaraq din. Mən bir misal deyə bilərəm. Məsələn, mən Fransa və İngiltərənin özüm vaxtı ilə pedaqoq olduğuma görə Fransa və İngiltərə məktəblərində təhsil sistemləri ilə müəyyən tanışlığım var. 5-6 yaşında uşaqlara mədəniyyət dərsi keçirilir həftədə bir dəfə və sonrakı illərdə biraz da artıq keçirilir və onlara ümumiyyətlə mədəniyyətlə bağlı, o cümlədən dinlə bağlı ilkin bilgilər verilir. Məsələn, 5 yaşında uşaq artıq başa düşür ki, insan hansı dinə sitayiş etməsinin asılı olmayaraq bütün insanlar bərabərdir. Bu hələ başlanğıc addımdır. Birinci sinif və ya hazırlıq sinifində uşaqlara verilən bilikdir. Amma sonrakı illərdə bu daha geniş şəkildə və ona görə də biraz yuxarı yaşlarda onlara yaxınlaşıb onları nəyəsə cəlb etmək, din haqqında uydurma rəvayətlərlə onların beynini yumaq mümkün olmur. Məsələn, IŞİD-lə bağlı bayaq xatırlatdıq biz o hadisələri. Orada nə qədər xristiyan ola bilərdi? 1-2 faizi xristiyan ölkələrindən gəlmiş xristiyanlar idi. Çünki onlar 2 faiz deyildi, Cavanşir müəllim, mübahisə eləmək istəmirəm. IŞİD-in əsasını xristiyan ölkələrindən gəlmiş spesnazlar, xüsusi təyinatlılar idi. Yox. Boylarına baxın. Xristiyan ölkələrindən gəlmiş müsəlmanlar daha çox idi. Amma mən şey deyirəm, arasında yəni bir neçə... Yəni bu deməkdir ki, IŞİD-i təşkil eləyən qüvvələr o təhsildən keçmiş uşaqların çox az hissəsini cəlb eləyə biliblər bu işə. Amma bir məqam var axı, bax, hər iki ziyalımız təhsili qeyd edirsiniz. Təhsil önəmlidir, təhsildən başlayırıq. Yaxşı, bugün əlində silah Fazil Mustafaya güllə atan və yaxud da hansısa başqa bir cinayət əməli törədən, terror aktına cəhd edən şəxslər artıq təhsilini başa vurmuş şəxslərdir. Və bunlar o qədər çoxdular
Bunlarla hansı formada mübarizə apara bilərik? Yaşı 20-dən, 25-dən, 30-dan, 40-dan yuxarı olan şəxslər var ki, bunlar artıq növbəti təhsillərini almayacaqlar. Bunlar təhsillərini alıb gedə bilməz. Gələcəyimiz üçün. Gələcək üçün hazırki dövrdə nə etməliyik? Bu şəxslərlə hansı formada mübarizə apara? Və bəziləri inanırlar. Kəskin mövzudur. Kəskin. Çox kəskin. Onun çox gözəl nümunəsi var, Ağır müəllim. 93-cü il Heydər Əliyevin hakimiyyətə qayıdışı. Bütün kriminal unsurlar hamısı ya hapishanaya yollandı, ya ölkədən qoydu, qaçdı. Biləndə ki, qətiyyətli şəkildə belə bir mübarizə var və gedir. Bilirsiniz, bir tərəfdən dünya bizi sıxır, demokratik azadlıqlar, sərbəstliklər və s. Bu əla, gözəl bir şeydir. Biz də bunun tərəfdarıyıq. Amma demokratiya, azadlıq, sərbəstliyin ictimai şuurla mütənasibliyinə ehtiyac var. Əslində, qərbimizə təqdim elədiyi... Cahanşim əlim, üzr istəyirəm. Xalqın özü demokratiya qurmalıdır. Bəli, Amerikadan, Fransadan bəli, demokratiya gəlir, Liviya olur, bəli, gəlir bəli, İraq olur, bəli, bəli, gəlir Əfqanistan bəli, bəli, olur, Suriya olur, Yemen olur. Xalq öz şuuru ilə öz bu demokratiyaya gəlir. Qoşumuz Gürcistan olur, bəli, Ukrayna olur. Tam razıyam. Millətin özü öz demokratiyasına azır. Yəni, bəli, öz əxlaqına uyğun, öz mentalitetinə uyğun. Yoxsa adama... Amerikadan demokrat göndərmək adam demokrat Əlbəttə ola bilməz. Özü də Amerika demokratik dövlətdir. Bir sözlə, milli identifikasiyamız formalaşmalıdır və siyasi, iqtisadi, sosial inqilablardan başqa ən önəmli inqilab da mental inqilabdır. Ümid edirik ki, ölkəmizdə də bu inqilab baş verəcək və mental düşüncə, mental yanaşma və fikir formalaşması artıq təmizlənəcək bu çirkablardan. Şübhəsiz təmizlənəcək. Bilirsiniz, baxın, indi dünyanın ən inkişaf etmiş ölkələrində də terror hadisələri törədilir. Biz elə ay yoxdur ki, Amerikada, hansısa universitetdə və yaxud təhsil müəssisələrində və yaxud elə adicə bir restoranda atışma olmasın, düzdürmü? Belə Amerika özünü hesab edir ki, dünyanın ən demokratik ölkəsidir. Amma orada da terror hadisələri baş verir. Fransada, Avropada ən çox terror hadisəsi baş verən ölkələrdən biri Fransa, Böyük Britaniya. İstənilən ölkədə, yəni burada heç adlarını çəkməyə ehtiyac yoxdur. Yəni, bunun dövlətin, iqtisadiyyatın inkişafı ilə də bir bağlılığı yoxdur. Dünyada nə qədər insan var, o qədər fərdi şuur var. Bu fərdi şuur səviyyəsi bütövlükdə, ictimai şəkildə o qədər yüksəldilməlidir ki, belə risklər azalsın. Biz bunun heç vaxt kökünü kəsə bilməyəcəyik. Çünki bu insan beyninin məhsuludur, terror aktı da o cümlədən. Amma ən azı bu riskləri azaltmaq üçün biz təhsil sistemimizi daim yüksəltmək yolu ilə ictimai şuur səviyyəsini qaldırmalıyıq. Ümid eləyək ki, xalqımız aqilləşə biləcək. Nə bilim, mən inanıram ki, xalqımız aqilləşir, adilləşir, ədalətlə, daha ədalətli olur. Yəni, bunun məmatından bağladınız, yəni ağıllı olmaq deməkdir də. Xalqımız ağıldır, ağıllıdır, ədalətlidir və bunların da kökü kəsiləcək, başqa cür kəsiləcək. Mən biraz kəskin mövqə tutan adamım. Məsələn, Amerikanın qanunu var, kinolarda da görmüşsünüz. Polisi öldürən adam, polislər onu mütləq ölü ələ keçirir. Onu diri götürmək, deyək ki, o polis vurur. Hətta FSB nə idi? FTB. FTB qarşı şəki, onu sağ götürsün, polislər birinə deyək ki, onu vurmaq lazımdır. Çünki bizim polis yoldaşımızı, qardaşımızı vurur. Bildiniz mi? İndi demirəmə, Fazıl vuran gedək vuraq. Çünki onu tutmaq lazımdır ki, cinayət açılsın, yardan gəlir. Yardan gəlir. Yəni, biraz daha kəskin. Sərt mövzu bəli, nümayiş etdirməliyik. Təşəkkür edirəm vaxt ayırdığımız üçün və studiyamıza gəldiyiniz üçün. Biz təşəkkür edirik. Fazıl Mustafaya da şəfalar diləyirik. İkimiz də əlaqə saxlamışıq. Köməkçi ilə danışmışıq. Yəni, özün sən gelmiş, köməkçi götürüb. Yaxşıdır, qardaşının da danışını işitdiniz. Siz də əlaqə saxlamışsınız? Bəli. Ələ reanimasiyadaydı, köməkçisi cavab verirdi telefona. Biz də şəfa diləyirik Milli Məclisin deputatı Fazil Mustafaya və bu cinayəti törədən və bunun arxasında duran bütün qüvvələrin tez bir zamanda ifşa olunub cəzasının alınmasını diləyirik. Onların sözləri də özləri kimi batil və iyrəncdir. Terrorçuları nəzərdə tuturam. Uzaq durun, təmiz qalın. Sözünüzü və özünüzü qoruyun. Salamat qalın.